Lukashenko diktatordur, qəddarlığı var. Bilirsiniz mən nəyə görə deyim? Mən o prezident olub, mən necə deyirlər, səfir. Ola bilsin ki, 3 aydan, 4 aydan, məsələn, bir, məsələn, görüşlər olurdu belə səfirlər arasında, yəni orada. Bilirsiniz, Lukashenko birdən heç kimə demədən, lap belə adı gün, biz maşına minir, bir maşın ki, nəzərə diqqətini cəlb eləməz. Gedir, məsələn, deyək ki, bir hərbi hissiyə. Öncədən protokol tərtib olur. Heç nə deyilmir, yox, bu qəfildən gedir. Gedir, içəri girir, bunu görürlər, tanıyırlar da, içəri girir, deyir, yeməyi gətirin, görür, nə yiyirsiniz siz? Əgər yemək xoşuna gəlmirsə, həmən generalı çağırır, bir ay sən ailən bu yeməkdən yeməlidir. Təsəvvür edirsiniz, yüksək səbəd olmalıdır bu yeməyi, əskərlərin yeməyi. Heç kimə demədən birdən ağla yemək yerlərə gelirdi bu. Ona görə buna diktator deyirdilər. Bir dəfə, deməli, mebel fabrikası orada fəaliyyət göstərir. Yaxşı mebelləri var. Bu qapılar var, bu sizin qapılar deyək ki, Belarus qapıları var. O, məsələn, gəldi, gördü ki, yuxarıda bir pəncərə sınır, qar da yağırdı. Çox soyuq ölkəsi var oran. Şimal ölkədə. Bir pəncərə sınır, şeyə dedi, zavodun direktoruna, ailən gəlib burada işləməlidir. Həm bu pəncərə düzəlməməlidir. Bir ay işləyin burada, görün nətər olur. Təsəvvür edirsiniz. Və bütün, necə dedilər, mebel düzələn yerin, bütün pəncərələrini bu kişinin özü saldırdırdı. Belə qəddarlığı var. Mən bu dırnaq arası deyim, dırnaqdan kənar deyim, belə məsələləri var. Qəddarlıq demək olar, səyir. Belə işləri var. Mən bunu tərifləmək üçün çıxmamışam bura, siz sual verir, ona görməli. Amma digər məsələləri mən deyə bilmərəm. Sadəcə insanlar dəyişiklik istəyir. Sadəcə insanlar dəyişiklik istəyir ki, bu 25 ildir biz bunu görürük. Sonra bunun anası rəhmətə getmişdi. Anası ölmüşdü bunun, Lukashenkonun. Haradansa mən də xəbər tutmuşam. İndi bilmirəm buna deyək, başsağlığı verək, Bakıya məlumat verək, yoxsa yox. Üstünlük də bunu ikrar Bakıdan zəng edirlər. Prezident Administrasiyası, mətbuat katibi zəng edir ki, bunun anası ölür, dedim, valla bilmirəm, xəbərim yoxdur. Bu 4 nəfərə dedi, getdilər, anasını dəfn edirlər. Anası da qaldırdı bir adı evlərdə idi, 3 otaqlı evdə yaşayırdı anası da. Mən bildiyim bu qədər. Amma mən görməmişəm ki, Lukashenkonun bibisi nəvəsi, dayısı oğlu, əmisi oğlu, nəm hansı vəzifədə işləsin, neynəsin, belə şey yox. Bunun 3 oğlu var, ikisi birinci arvatdandı, ikisi oğlu Kolya. Metsistasını dəqiq bilmirəm mən. Bir oğlu öz axaranasında işləyir, digər oğlu deyirsən, Əfqanlar cəmiyyətində işləyir, harada işləyir, belə. Adı həyat tərzi sürürlər. Amma nə var içində, həmən bunu dedirlər. Burada ondan mən xəbərim yoxdur, onu bilə bilmərəm. Amma bilirəm ki, Lukashenkonun, nə bilim bu, kiminin kim ciyəzi haradasa işləyir, belə şey mən görməmişim.